Məmurlar sizcə ən çox hansı sahələrə təsir edirlər? Yəni himayədarlıq elədikləri sahələr olaraq sizin rahat eləyən hansı sahələr, bar, ki, da sahələr, da da sahələr var? Gündə burada onu sadalamaq mümkün deyil. Mən bayaq hissə də danışdım. Köməkçimə deyirəm ki, ümumiyyətlə Azərbaycan dövləti güclü dövlətdir. Böyük dövlət. Bu Azərbaycanda kənd neft qaz ixracı həyata keçirdi ramətli cədarənin vaxtından arxasınca da arxası yolda, İlham Məlim bu layihəni qlobal layihələrə həyata keçirən Azərbaycanın da kifayət dar maliyyə e, axını başladı və kifayət dar ondan da istifadə edən insanlar oldu. O əmil alaqlar hansı ki indi də indi müəyyən bazarda insancılığı məmurlar bəl... nəzərdə. Bəli, bəli, mən bəl, bəl, başqa alaqlar. O olan məmurlar mən bir dəfə bir nazirlə söhbət eləyirdim. Əqərti dedi ki, ayv ayılmaz, adını çəkmək istəmirəm. Dedi də Ayv müəllimə, heç bir deməli bu sahibkar dövlət büdcəsi olmasa, deməli necə dərlə sahibkar kimi fəaliyyət göstərə bilməz. Yəni bu vəsayatlar əsasən orada dövlət büdcəsindən məyən oğurluqları və sairə nəticəsində həyatı keçirdi. İndi çox şükür olsun ki, bunun qarşısı məyən qədər alınılıb, kadrlar dəyişilib, təzə gəvən kadrlar gəlir və s. Amma yenə deyirəm, də indi var o qruplar. Məbil məsəl üçün e, kənd sərfədə əlaqadan sahiyə baxır. Biri nə bilim avtomobilə baxır, biri digərlə və s. Yəni bu var, hələli var, amma yavaş-yavaş bu da aradan götürülür, bu da aradan qaldılır. Məyə vaxt lazımdır ki, bu gəlib öz yerini tapsın. Onu deyirəm. Mən yəni o qədər oğurluqlar olub ki, indi baxıram, kimləri həbsləyirlər, onların nə əmlakları üzə çıxır. Öz də əmlakları çoxu Azərbaycan da deyil, çox təəssüf. Yəni sənə Azərbaycan vətəndaşı olsa, hətta kifayət qədər vəsaitin varsa, bu vəsaiti Azərbaycanlı qoydu. İş yeri aç, Azərbaycan üçün şərait yarat, zavoddan, fabrikdən, kənd təsərrüfatı, fermer təsərrüfatına və s. amma barım, hamısı xaricdə qoyulur. Yəni adicə ə, bir baxırsan, ə, nazir müavini, ayidarın rəisi, kifayət qədər xaricdə əmlakları üzərində